بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Kardeşlerimizden biri güzel bir sual gönderip bize soruşur ki, ne edek ki Ramazan ayında ettiğimiz ibadetleri Allah Subhanahu ve Teala bizden kabul etsin? Sualın cevabı beledir. Peygamber sallallahu aleyhi ve sellem demiştir: kim Ramazan ayını imanla ve mükafatını yalnız Allah'tan umarak oruç tutsa, keçmiş günahları bağışlanar. Ha belə, kim Ramazan gecələrində imanla mükafatını yalnız Allah'tan umaraq nafilə namazları qılsa, keçmiş günahları bağışlanar. Başqa bir hədisdə də Rasulullah sallallahu aleyhi ve sellem demişdir: kim Qədir gecəsində imanla mükafatını yalnız Allah'tan umaraq ibadət edərsə, keçmiş günahları bağışlanar. Bu hədislər dəlildir ki, kim bu mübarək ayda imanla və mükafatını yalnız Allahdan umaraq gündüzləri oruç tutsa və gecələri, xüsusilə də Qədir gecəsini ibadətlə keçirsə, keçmiş günahları bağışlanar. Dolayısıyla onun ibadəti qəbul olar. Allaha həmd olsun ki, bizə bu ayın artıq çox hissəsini oruç tutmağı və gecələri ibadətlə keçirməyi nəsib edib. Allahdan istəyimiz budur ki, bizə bu ayın qalan günlərini də oruç tutmağı, gecələrini də ibadətlə keçirməyi nəsib eləsin. İlin ən xeyirli gecəsi Qədir gecəsi yaxınlaşır. Uca Allah Əl-Qədir surəsinin 3-cü ayəsində buyurur: Qədir gecəsi 1000 aydan xeyirlidir. 1000 ay təxminən 83 ilə bərabərdir. Bu da o deməkdir ki, mömin adam həmin gecədə bir ömür boyu qazanılan savab qədər savab qazana bilər. Üstəlik, keçmiş günahları bağışlanar. Lakin xüsusilə qeyd etmək lazımdır ki, burada söhbət kiçik günahlardan gedir. Böyük günahların bağışlanması üçün isə tövbə etmək gərəkdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazan ayında bir çox dualar edərdi. Lakin ən çox etdiyi dua bu dua idi: Allahumma innaka afuvun tuhibbul afva fa'fu anni. Allahım, sən əff edənsən, əff etməyi sevirsən, elə isə mənim günahlarımı əff et. Peyğəmbər sallallahu aleyhi və sələmin bir hədisində deyilir ki, Ramazan ayının birinci gecəsi yetişdiyi zaman şeytanlar və azğın cinlər zəncirlənir. Üstəlik, cəhənnəmin qapıları bağlanır və heç bir qapısı açıq qalmır. Həmsinin cənnətin qapıları açılır və heç bir qapısı bağlı qalmır. Həmin vaxt carçı mələk səsləyib deyir: ey xeyir istəyən kəs, Allaha daha çox ibadət etməyə tələs və ey şərə meyilli olan kəs, tövbə et, haq yola qayıt. Allahın cəhənnəm odundan xilas etdiyi kimsələr var. Bu da Ramazanın hər gecəsinə aiddir. Demək, bu gecələrdə Allah bizi bağışlaya bilər və bizi cəhənnəm odundan qoruyar. Odur ki, bu gecələri faydalı keçirməyə çalışın. Və nəhayət, sonuncu bir hədis Cəbir ibn Abdullah radiyallahu anhu rivayət edir ki, bir dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm minbərə qalxaraq minbərin birinci pilləsində dayandı, amin dedi. Sonra sahabələr dedilər: ya Rasulullah,
biz sənin amin dediyini eşitdik. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, mən minbərə qalxdıqda Cəbrail yanıma gəlib dedi, Ramazana yetişdikdən sonra günahları bağışlanmamış halda ondan ayrılan bəndə bədbəxt olsun. Mən də amin dedim. Həqiqətən də, vay o kəslərin alına ki, bu mübarək ayı günah işlərə sərf edir və ya boşuna keçirir. Rasulullah sallallahu aleyhi ve sellem əvvəlcədən xəbər verir ki, belələri mədbəxt olacaq. Allahdan istəyimiz budur ki, Allah subhanahu teala bizə bu ayın sonuna dək layiqincə oruç tutmağı, ibadət və dualar etməyi nəsib eləsin və onları bizdən qəbul eləsin. Subhanak Allahumma və bihamdik. Əşhədu əllə ilə illə ənd, əstəxfiruka və ətubu iləyik.